Bilik ancaq o zaman həqiqi bilikdir ki, hafizə yox, düşüncə yolu ilə əldə edilir. Bu gün də biz biliyimizi düşüncə yolu ilə artırmağa çalışacağıq. Zirvənin növbəti seçimləri Qazaxda. Təşkilatı dəstək, KEPES kursları. Qazax məktəbliləri bizim verilişimizdə, yəni ötən 6 mövsümdə 2 dəfə 2-ci yerə layiq görülüblər. Bir dəfə isə, yəni ötən mövsüm 3-cü yerlə kifayətlənməli olublar. Bu dəfə isə, yəni bu mövsüm isə onların hədəfi təbii ki, nəhayət 1-cilik olacaq. Amma əvvəlcə görək, Qazax məktəblilərinin Qazaxda keçirdiyimiz seçimlərində hansı məktəb növbəti regional mərhəliyə adlayacaq? Əvvəlcə komandaları sizə təqdim edirəm. Bugün Qazağı, daha doğrusu Qazaqda keçirdiyim seçimlərdə 8 Qazaq məktəb komandası iştirak edir. İlk komanda Qaratel Hacı Mahmudova adına ümumi orta məktəb. Çaylı kənd 2 saylı məktəb. Məktəb lisey. Qazaq şəhər 1 saylı məktəb. Ağköynə kənd tam orta məktəb. Şəhər 3 saylı məktəb. Şəhər 4 saylı məktəb. Və nəhayət Qazax şəhər 2 saylı məktəb. Qaydaları izah edirəm. Verilişimiz, yəni seçimlər 3 turdan ibarətdir. İlk turda mən komandalara variantlı suallar səsləndirəcəm. 8 fənin hərəsindən bir sual. İkinci turda isə hər komandadan bir nəfər yaxınlaşır və mən ona 1 dəqiqə ərzində 8 fən hərəsindən bir sual səsləndirirəm. Üçüncü turda isə yenə komanda şəklində yarış olacaq. Bu səfər suallarımız variantsız olacaq. Və vaxt itirmirəm və təbii ki, sizin alqışlarınızla ilk tura keçir. Birinci tur və birinci sual Azərbaycan dilindəndir. Madəm ki, bura qədər gəlmişsən, gərək müsabiqədə iştirak eləyəsən. Nümunədə bunlardan hansı işlənməyib? Şərt bağlayıcısı, zaman qoşması, məsafə qoşması, arzu ədatı. Arzu ədatı bəzi komandalar belə düşünür. Bəziləri şərt bağlayıcı cavabını verib. Bir neçə komanda isə zaman qoşması cavabını verməklə ilk xalını qazanır. Zaman qoşması cavabını verən komandalar məktəb lisey, şəhər 1 saylı, 3, 4 və 2 saylı məktəblərdir. İkinci sual ədəbiyyatdandır. Dədə Qorqud dastanında Oğuz igidlərini birləşdirən əsas cəhət. Yüksək səmimiyyət, səxavət, əməyə bağlılıq, düşmənə heç vaxt aman verilməməsi, yoxsa vətən-yurt sevgisi. İkinci suala yüksək səmimiyyət səxavət cavabını verən olmadı. Əməyə bağlılıq verən də olmadı. Amma doğru cavab vətən yurt sevgisi. Bütün komandalar belə cavab verdi və hər kəs də
halını kazandı. Üçüncü sual biologiyadandır. İnsanın qolu dirsək oynağında bükülü olan zaman bükücü əzələlərin hərəki neyronları hansı vəziyyətdə olur? Oyanma, tormozlanma, yığılmış, boşalmış. Bu vəziyyətdə əzələlərin hərəki neyronları yığılmış yox, oyanmış vəziyyətdə olur. Cavab oyanma. Təəssüf, heç kim doğru cavabı tapa bilmədi. Alqışlayaq. Tarixdən sual. Əminəm ki, çoxları bu fəndən olan sualı gözləyir. Xürrəmlər hərəkatının səbəbi. İslam dininin yerli əhaliyə zorla qəbul etdirilməsi, ərəb zülmü, yerli əhalinin səfərbərliyə alınması, yoxsa türk tayfalarının Azərbaycana köçürülməsi? Komandaların bəziləri ərəb zülmü, bəziləri isə İslam dininin yerli əhaliyə zorla qəbul etdirilməsi variantını seçib. Amma Xürrəmlər hərəkatının səbəbi ərəb zülmü idi. Doğru cavab verən komandalar Qaratil Hacı Mahmudova adına ümumi məktəb, Çaylı kənd 2 saylı, məktəb lisey, şəhər 1 saylı, Ağköynə kənd məktəbi və 4 saylı məktəb. Artıq ilk turu yarıladıq. Coğrafiyadan sual. Qütb gündüzlərinin və gecələrinin ən çox davam etdiyi enliklər. 80 dərəcə enliklər, 66,5 dərəcə enliklər, 70 dərəcə enliklər, yoxsa 90 dərəcə enliklər. Suala ətraflı cavab vermək istəyən var. Görək, onun fikri nədir? Buyur. Hüseynov Tural, Qaratil Hacı Mahmudova adına ümumi orta məktəbdə oxuyuram. 9-cu sinifəm. Çünki ekvator 0 dərəcədə yerləşir. Əgər enliyin dərəcəsi nə qədər çox olarsa, o qütübə qədər yaxın olar. Ona görə də biz 90 dərəcə variantını seçdik. Məktəb lisey, şəhər 1 saylı və Ağköynə kənd məktəb komandaları da belə düşünür. Yanılmırlar, doğrudur. Fizikadan sual belədir. Şeh nöqtəsində hansı hadisə baş verir? Havanın nisbi rütubəti 50%-ə bərabər olur. Havadakı su buxarının parsial təzyiqi sıfıra qədər azalır. Mayın bütün həcmində sürətlə buxarlama prosesi baş verir, yoxsa havadakı su buxarı doymuş hala keçir. Şeh nöqtəsində bu hadisə baş verir. Havadakı su buxarı doymuş hala keçir. Bütün komandalar sual nöqtəsindən gəlir. İki sualımız qalır. Kimya və məntiqi riyaziyyat.
Növbəti sualı səsləndirəm, diqqətli olaq, kimyadan sual. Hansı ifadənin mənası yoxdur? Saxaroza molekulu, hava molekulu, azot molekulu, glukoza molekulu. Hansı ifadənin mənası yoxdur? Sual belə idi. Bəziləri saxaroza molekulunu seçib, digərləri isə hava molekulunda israrlıdır. Söhbət hava molekulundan gedir. Doğru cavab verən komandalar Çaylı kənd 2 saylı məktəb, məktəb lisey, şəhər 1 saylı, Ağköynə kənd məktəbi, 3 saylı məktəb və şəhər 2 saylı məktəb. Gəldik çatdıq ilk turun son sualına, məntiqi riyaziyyatdan sual belədir. Malın satışından gəlirin 15%-ni vergiyə, 10%-ni kirayə haqqına verilir. Satıcı 30% gəlir əldə etmək üçün malı neçə faiz gəlirlə satmalıdır? 26, 34, 28, 40. Malın satışından gəlirin 15% vergi, 10% kiray haqqına verilir. Satıcı 30% gəlir əldə etmək üçün malı 26 yox, 40% gəlirlə satmalıdır. Doğru cavab verən komandalar Qaratel Hacı Mahmudova adına Ümumi Məktəb, Çaylı kənd 2 saylı, Məktəb Lisey, Ağköynə kənd məktəbi, şəhər 2, 3 və 4 saylı məktəblərdir. Alqışlayaq. İlk turun nəticəsi belədir. Qaratel Hacı Mahmudov adına Ümumi Məktəb, səsləndirilmiş 8 sualın 5-in öhdəsindən gəlir. 5 xal. Alqışlayaq. Çaylı kənd 2 saylı məktəb. Onlar da 5 sualın öhdəsindən gəlir. Məktəb lisey. Yalnız bir sualda yanıldılar, biologiyada. 7 xal qazandılar. Qazaq şəhər 1 saylı məktəb. Onlar biologiya və riyaziyyatda səhv cavab verdilər. 6 xal. Ağköynək kənd məktəbi. 6 xal. Qazaq şəhər 3 saylı məktəb. Biologiya, tarix və coğrafiya onlar üçün çətin oldu. Buna baxmayaraq, 5 xallar var. Qazaq şəhər 4 saylı məktəb. Biologiya, coğrafiya, kimya sualları onlar üçün həqiqətən də çətin oldu. 5 xalları var. Və nəhayət, Qazaq şəhər 2 saylı məktəb. Azərbaycan dil ədəbiyyat, fizika, kimya, riyaziyyat suallarının ötəsindən gəlirlər, 5 xal qazanırlar. Və hələlik lider məktəb lisey komandasıdır, amma bizi qarşıda hələ 2 tur gözləyir, hər şey dəyişə bilər. İkinci tura keçirik sizin alqışlarınızla. İkinci turdayıq. Bu turda hər komandadan bir nəfər yaxınlaşır və mən ona bir dəqiqə ərzində suallar səsləndirəm. 8 fənn ərzindən bir sual. İlk iştirakçımızı tanıyaq. Hüseynov Tural, Qaratel Hacı Mahmudov adına ümumi orta məktəbdə oxuyuram, 9-cu sinifə. 9-cu sinif olmağınıza baxmayaraq, sizin komanda qənaətbəxş xal qazana bilib və qaydalar belədir ki, sən ikinci turda bir dəqiqə ərzində suallara cavab verməlisən, bilmədiyin suala pas deyə bilərsən, səhv cavab versən belə həmin suala qaydacaq.
Hazırsansa başlayıram. Onu da yaxşı başa düşürəm ki, əlinizdəki iş təcilidir. Tabelə mürəkkəb cümləsi budaq cümlənin hansı növündədir? Pas. Daha Azərbaycan şairi İlyas Yusifoğlu ədəbiyyat tarixində hansı adla məşhurdur? Pas. Süni ipəyin bitkinin əsasən hansı hissəsindən istehsal edirlər? Dedin. Süni ipəyi bitkinin əsasən hansı hissəsindən istehsal edirlər? Özək. Səhvdir. Tiflis Müsəlman Əmirliyi nə vaxt ləğv edilib? Pas. Murad Xanlı neft yatağı hansı iqtisadi coğrafi rayonun arasında yerləşir? Pas. Rəqslərin fəzada yayılması hadisəsi necə adlanır? Pas. Bərk katalizatorun aktivliyini azaldan maddələr nə adlanır? Pas. 247 üstə gəl 316. Üç yüz altmış üç deyil. Onu da yaxşı başa düşürəm ki, əlinizdəki iş təcili mürəkkəb budaq cümlənin hansı növündədir? Pas, onu deyim. Daha Azərbaycan şairi İlyas Yusifoğlu ədəbiyyat tarixinin hansı adla məşhurdur? Bu da pas, bilmirəm. Vaxt tamamdır. Növbəti sual, süni ipəyi bitkinin əsasən hansı hissəsindən istehsal edirlər? Cavab oduncaqdan idi. Ədəbiyyatdan olan sualın cavabı Nizami Gəncəvi idi. İlyas Yusifoğlu, təəssüf, sən xal qazana bilmədin. Hər halda alqışlayaq. Davam eləyək, səni tanıyırıq. Horucov Fatih Çağlı kənd Erşən Cəfərov adına 2 saylı tam orta məktəbim 9-5 sinif şagirdi. Qaydalarla artıq tanışsan? Bəli. Bildiyin suallar var idi mi az öncə? Biri. Biri. Ümid edirəm, sən xal qazanacaqsan. Hazırsan? Bəli. Başladıq. O yüngülləşmək, ürəyi boşaltmaq üçün dərdini danışdı cümləsinə. Hansı cümlə üzvü həm cinsdir? Pas. Hansı termin ədəbiyyatşünaslıqda hiperbola sözü ilə ifadə olunur? Pas. Hüceyrələri daima mitoza məruz qalan bitki toxuması necə adlanır? Əsas. Səhvdir. Hansı dövr eramızdan əvvəl 4-cü minilinin 2-ci yarısından 3-cü minilin sonuna qədər davam edib? Alt paleolit. Səhvdir. Şollar su kəməri hansı rayondan başlayır? Pas. Sərbəst düşən cismin potensial enerjisi 20 joul azalarsa, kinetik enerjisi necə dəyişər? Dəyişməz. Səhvdir. Enerjinin nizamlı formada verilməsi nə adlanır? Pas. 971 çıx 640. 331. Cavab doğrudur. O yüngülləşmək, ürəyini boşaltmaq üçün dərdini danışdı cümləsində hansı cümlə üzvü həm cinsdir? Səbəb zərfi. Səhvdir. Hansı termin ədəbiyyatşünaslıqda hiperbola sözlə ifadə olunur? Pas. Hüceyrələri daima mitoza məruz qalan bitki toxuması necə adlanır? Örtük. Səhvdir. Və vaxt tamamdır. Meristem və törədici toxuma adlanır. Yalnız riyaziyyatın öhdəsindən gəlirsən və bir xal qazanırsan, alqışlayaq. İkinci turun növbəti iştirakçısını yaxından tanıyaq. Mən Məmmədova Nərmin, Qazax şəhər məktəb liseyin 11-ci sinif şagirdi. Sizin komanda, yəni məktəb liseyi ötən mövsüm bizim verilişdə kifayət qədər irəliyə gedə bildi, yarım finala qədər səhv eləməmsə deyil. Sizdə alınmasa da digər təmsilçiniz, yəni qazanın digər təmsilçisi 3-cü yerə layiq görüldü. Bu səfər deyəsən daha böyük hədəflər tutubsuz, deyilmi? İnşallah. Hələ ki, ilk turun qalibisiz. Belə deyək, görək ikinci, üçüncü turda nələr baş verəcək. Qaydaları bilirsən, kifayət qədər təcrübən var, dəfələrlə ötən mövsüm iştirak eləyibsən, bir dəqiqəniz var, bilmədiyin suala pas deyə bilərsən. Hazırsan mı? Bəli. Başladıq. Bəzi dialektlərimizdə işlənən faraş sözünün ədəbi dilimizdə qarşılığı hansı sözdür? Tez. Cavab doğrudur. Qəzəl qəsidə qitə janrlarının yazıldığı şeir vahid hansıdır? Qoşma. Səhvdir. Bədən boşluğu hansı erada əmələ gəlib? Deməli, Kaynazoy. Səhvdir. Səfəvi müridlərinin başlarına qoyduğu çalmada neçə zolaq var idi? 2. Səhvdir. Eldar Şamı Dövlət Təbiət Qoruğu hansı rayonun inzibatərəsində yaradılıb? Pas. Qüvvə ilə onun təsir müddətinin hasilinə bərabər olan fiziki kəmiyyət necə adlanır? Qüvvə impulsu. Cavab doğrudur. Enerjinin nizamsız formada verilməsi nə adlanır? Pas. 642 üstə gəl 520. 1162. Cavab doğrudur. Qəzəl qəsidə qitə janrının yazıldığı pas. Şiir vahid hansıdır? Bədən boşluğu hansı erada əmələ gəlib? Protrezoy. Cavab doğrudur. Səfəvi müridlərinin başlarına qoyduğu çalmada neçə zolaq var idi? Pas.
Eldar Şamı Dövlət Təbiət Qoruğu hansı rayonun inzibatı ərəsində yaradılıb? Vaxt tamamdır. Var mı hansısa bir variant? Xeyr. Samuxda yaradılıb. Buna baxmayaraq, sən nə az nə çox 4 sualın ötəsindən gəlirsən. Alqışlar. 4-cü iştirakçı. Mən Bayramlı Elçin, Qazax şəhər Səlmə Əfəndiyev adına 1 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdim. Sən neçinci qrupa hazırlaşırsan? 1-ci qrupa. Yaxşı. Görək, sənin hazırlaşdığın fənlərə necə cavab verəcəksən? Hazırsanmı? Hazıram. Qaydaları bilirsən, bilmədiyinə paslaya bilərsən. Cavabı uca səslə cavab vermək lazımdır. Başladıq. O, bu işdə yalnız özünü günahkar hesab eləyir cümləsində. Ədatın hansı məna növü işlənib? Dəqiqləşdirici. Səhvdir. Yusif Vəzir Çəmən Zəminlinin Qan İçində romanının digər adı nə idi? Pas. İnsan orqanizmində yad cisim daxil olarkən ona qarşı əmələ gələn maddə necə adlanır? Pas. Hansı qədim dövlətdə nefti midya yağı adlandırırdılar? Pas. Zəylik yatağı hansı faydalı qazıntı ilə zəngindir? Qızıl. Səhvdir. Qüvvə ilə qolunun hansı ilə bərabər olan fiziki kəmiyyət necə adlanır? Qüvvə momenti. Doğrudur. Mürəkkəb maddəni təşkil edən atomlardan birini və bir neçəsini digər maddə atomlarının əvəz etməsi ilə gələn reaksiyalar nədir? Əvəz etmə reaksiyası. Cavab doğrudur. 398 çıx, 133. 265. Cavab doğrudur. O, bu işdə yalnız özünü günahkar hesab edir. Məhdudlaşdırıcı. Cavab doğrudur. Yusif Vəzir Çəmən Zəminlinin Qan İçində romanının digər adı nə idi? Pas. İnsan orqanizminə yad cisim daxil olarkən ona qarşı əmələ gələn maddə. Qıcıqlanma. Səhvdir. Hansı qədim dövlətdə nefti midya yağı adlandırırdılar? Atropatena deyə. Cavab doğrudur. Zəylik yatağı hansı faydalı qazınla zəngindir? Mis. Vaxt tamamdır. Mis deyil, alunit. Cavab belə idi. Tanım. Sən Azərbaycan dili, tarix, fizika, kimya, riyaziyyat 5 xal qazandın. İkinci tur həyəcanı ilə davam eləyir. Növbəti iştirakçını tanıyaq. Hüseynov Firdosi, Qazax şəhəri Şamay Çobanov adına Axçönək tam orta məktəbinin 15 sinif şagirdi. Sən də bu il məktəbi bitirirsən. Hansı qrupa hazırlaşırsan? 1. Sən də 1. Az öncə rəqibin, o da birinci qrupa hazırlaşırdı və öz üzərinə düşən ixtisasın öhdəsindən gəldi belə deyək. Bəli. Sənə də uğurlar arzulayıram. Hazırsansa başlayıram. Qaydalarla tanışsın. Bəli. Getdik. Xeyir və şər hekayəsi Nizami Gəncəvinin hansı poemasına aiddir? Pas. Epik şeirin inkişafında müəyyən rol oynamış Vərqə və Gülşü əsərinin müəllifi kim olub? Pas. İnsanda onurğanın qeyri-normal önə əyilməsi necə adlanır? Pas. 17-ci əsrin 2-ci yarısında Azərbaycana ali hərbi inzibati mövqə tutan şəxsə verilən rütbə hansı idi? Pas. Gilavar küləyinin əsdiyi istiqamət? Üfüqi. Səhvdir. Verilmiş üfüqi səth üzrə sürüşən cismin kütləsi 2 dəfə azaldıqda sürtünmə əmsalı necə dəyişər? 2 dəfə artar. Səhvdir. Hissəciklərin ölçüsü 1 nanometrdən kiçik olan sistemlər necə adlanır? Pas. 853 üstəgəl 214. 1067. Cavab doğrudur. Xeyir və şər hekayəsi Nizami Gəncəvinin hansı poemasına aiddir? Pas. Epik şeirin inkişafına müəyyən rol oynamış Vərqə və Gülşü əsərinin müəllifi kim olub? Nizami Gəncəvi. Səhvdir. İnsanda onurğanın qeyri-normal önə əyilməsi necə adlanır? Pas. 17-ci əsrin 2-ci yarısında Azərbaycanda ali hərbi inzibati mövqə tutan şəxsə verilən rütbə? Pas. Vaxt tamamdır. Xan. Xan. Cavab bu idi. Sən yalnız riyaziyyatın ötəsindən gəlirsən. Bir xal. Alqışlayaq. Rəhimov Vüsal, Qazax şəhər Tüsaid tam orta məktəbin 10 sif şagirdiyim. Rəqiblərini izləyirsən, bəziləri çox xal toplayır, bəziləri zəif. Sən nə düşünürsən, öhdəsindən gəlmək olarmı? Ağacın budağı üçüncü növtəyini söz birləşməsində tabili əlaqəsinin hansı növləri işlənib? Zaman əlaqəsi. Səhvdir. Ağlarsan rədifli değişmək kimlər arasında olub? Pas. İlk növbədə gözün hansı hissəsinin fəaliyyətinin pozulması toyuq çorluğuna səbəb ola bilər? Nüvədir. Səhvdir. Səfəvi və Osmanlı dövlətləri arasında imzalanmış sonuncu sülh müqaviləsi. Pas. Qamışdağ zirvəsi hansı silsilədə yerləşir? Pas. Cismin yerin cazibəsi nəticəsində dayaq və ya askıya göstərdiyi təsir qüvvəsi necə adlanır? Ağırlıq qüvvə. Səhvdir. Bir mürəkkəb maddədən iki və daha çox yeni maddələrin alınması ilə genel reaksiyalara nə deyilir? Parçalanma reaksiyası. Cavab doğrudur. 958 çıx 773. 958 çıx 773.
958 çıx 773. 67. 67 səhvdir. Ağacın budağı üçüncü növ təyini sözbirləşməsində tabirlik əlaqəsinin hansı növləri işlənib? Vaxt tamamdır. Var mı hansısa bir cavabın? Üçüncü növ təyini sözbirləşməsində. Uzlaşma və uzlaşma idarə. Yana, idarə. Sən yalnız kimyanın öhdəsindən gəlirsən. Bir xal. Alqışlayaq. Növbəti iştirakçı Qazax şəhər 4 saylı məktəbin təmsilçisidir. Yaxından tanıyaq səni. Məmmədova Aysu, Firdun Şamiyov adına 4 saylı tam orta məktəbin 9-cu sinif şagirdim. 9-cu sinifsən sən də. Yaxşı. Sənə uğurlar. Çox sağ olun. Qaydalarımız da belədir ki, bilmədiyinə pas deyə bilərsən. Əsas məsələ doğru cavab və yaxud da səhv cavab verməyə nəsə olmayaraq cavabları uca səslə demək lazımdır. Yaxşı. Başladıq. Həkim yaralını müayinə edirdi cümləsi tamamlıq. Hansı nitq hissəsi ilə ifadə olunub? Yaralı sifət. Doğrudur. Epik növün hansı janrına memuar da deyilir? Pas. Gorillanın onurğa sütununda neçə döş fəqərəsi var? 4. 4. Səhvdir. Qaraqoyunun dövləti neçənci ildə yaranıb? 1410. Doğrudur. Kəlbəcər rayonunda yerləşən zod yatağı hansı faydalı qazıntı ilə zəngindir? Duz. Səhvdir. Elektrodinamikanın sükunətdə olan elektrik yükü cisimlərin xasiyyətini öyrənən bölməsi necə adlanır? Pas. Pas. 2. Mürəkkəb maddənin tərkib hissələrini dəyişərək pas. Yeni mürəkkəb maddələr əmələ gətirməsi ilə gedən reaksiyalara nə deyilir? 370 üstə gəl 531. 901. Cavab doğrudur. Epik növün hansı janrına memuar da deyilir? Novella. Səhvdir. Qorillanın onurğa sütununda neçə döş fəqərəsi var? Səhvdir. Kəlbəcər rayonunda yerləşən zod yatağı hansı faydalı qazıntı ilə zəngindir? Qızıl. Doğrudur. Elektrodinamikanın sükunətdə olan elektrik yükü cisimlərinin xasiyyətlərini öyrənən bölməsi necə adlanır? Elektrodinamika. Elektrostatika. Cavab bu idi. Sən Azərbaycan dili, tarix, coğrafiya və riyaziyyat. Riyaziyyatın öhdəsindən gəldin. 4 xal. Və gəldik, çatdıq ikinci turun sonuna. Son iştirakçı. Özünü təqdim elə. Əfəndi İsmail, Qazax şəhər, Çisal, Tamarta Məktəb, 10-cu sinif şagirdi. Yer gəlmişkən, Qazax şəhər 2 saylı məktəb ötən mövsüm, zirvə verilişin 6-cı mövsümündə verilişimizin 3-cü yerinə layiq görülüb 100 məktəb arasında. Amma bu dəfəki komanda heyəti təbii ki, yenidir, çünki ötən iştirakçılar artıq məktəbi bitiriblər və görək onların davamçıları bu uğuru gətirə biləcəklərmi? Qazax şəhər 2 saylı məktəb yarışır, bununla biz ikinci turumuzu yekunlaşdıracaq. Hazırsan mı? Bəli. Uca səslə cavab verəcəksən, bilmədiyinə pas deyə bilərsən. Rahatsan mı? Hər şey normaldır. Başladıq. Azərbaycan dili dərslərində işlətdiyimiz kök və şəkilçinin şərti işarəsi yazının hansı növünə aiddir? Pas. Ədəbiyyatımızda ilk qoşma müəllifi kimdir? Pas. Hansı xəstəlik zamanı sinir sisteminin oyanma qabiliyyəti güclənir? Skalyoz. Səhvdir. Eldənizlər dövlətinin ilk paytaxtı? Naxçıvan. Doğrudur. 2000-ci ildə Kürsay üzərində tikilmiş su anbarı. Mincəçevir. Səhvdir. 1 amper cərəyan şiddətində naqilin ən kəsindən 1 saniyədə keçən yükə nə deyilir? Cərəyan şiddəti. Səhvdir. İşığın polyarizasiyası müstəvisini fırlatma qabiliyyətinə malik birləşmələr nə adlanır? Polyar. Səhvdir. 653 çıx 303. 350. Cavab doğrudur. Azərbaycan dil dərslərində işlətdiyimiz kök və şəkilçinin şərti işarəsi yazının hansı növünə aiddir? Pas. Ədəbiyyatımızda ilk qoşma müəllifi? Nizam Cəncəvi. Səhvdir. Hansı xəstəlik zamanı sinir sisteminin oyanma qabiliyyəti güclənir? Pas. 2000-ci ildə Kürsay üzərində tikilmiş su anbarı? Sabirabad. Pas. Səhvdir. Vaxt tamamdır. Yenikənd. Söhbət Yenikənd su anbarından gedirdi. Sən riyaziyyat və tarix sual növbəsindən gəldin. 2 xal. İkinci turda yekunlaşdırdıq, nəticələr belədir. Qaratel Hacı Mahmudova adına ümumi məktəb təəssüf ki, ikinci turda xal toplaya bilmədi və xalları hələ də 5-dir. Alqışlayaq. Çaylı kənd 2 saylı məktəb. Onların ikinci turda iştirakçısı yalnız 1 sual nöqtəsindən gəlir və ümumi xalları 6-dır. Məktəb liseyik. İkinci turda 4 xal topladılar. Ümumi
xalları 11. Qazax şəhər 1 sayılı məktəb. Onlar nə az, nə çox ikinci turda 5 sualın ötəsindən gəldilər. 6 xalları da var idi. 11. Ağçöynə kənd məktəbi. Bir xalla kifayətləndir ikinci turda. Buna qədər də 6 xalları var idi. 7. Şəhər 3 sayılı məktəb. 5 xalları var idi. İkinci turda isə daha birini də əlavə elədilər. 6. Qazax şəhər 4 sayılı məktəb. Ötən mövsümlərin birində bu məktəb bizim verilişin ikinci yerinə layiq görülmüşdülər. İkinci turda onların iştirakçısı 4 xal topladı. Ümumi xalları 9-dur və son iştirakçı Qazax şəhər 2 sayılı məktəb son turda, yəni ikinci turda cəmi 2 xalla kifayətləndilər. Ümumi xalları 7. Komandalar İkinci turda müəyyən xal qazandıqdan sonra yer dəyişmələr baş verib. Hazırda birinci yerə 2 komanda iddialıdır. Bunlar məktəb lisey və şəhər 1 sayılı məktəblərdir. Və son turumuz qalıb. Son turdan sonra biz biləcəyik hansı məktəb regional mərhələdə Qazağı təmsil edəcək. Alqışlarınızla. Üçüncü turdayıq. Bu turda komandalara variantsız suallar səslənir və onlar ilk turda olduğu kimi komanda şəklində fikirləşib cavab verməlidirlər. Vaxt itirmirəm və ilk sualı səsləndirirəm. Bu sual Azərbaycan dilindən olacaq. Diqqətli olaq. Məktubdan bu da aydın idi ki, müharibədə çox çətinliklər çəkib. Tabili mürəkkəb cümləsi budaq cümlənin hansı növündədir? Turun ilk sualına 8 komandanın yarısı doğru cavab verdi. Bu tabili mürəkkəb cümləsi budaq cümlənin mübtəda budaq cümləsi növünə aiddir. Belə cavab verən komandalar məktəb lisey, şəhər 1 sayılı, şəhər 3 və 2 sayılı məktəb komandalarıdır. İkinci sual. Zülm edib bir qarıya çox utdurmuşdular qan. O da Sultan Səncərin tutaraq yaxasından dedi ki, səndə insaf az görmüşəm, qulaq as, səndən gördüyüm zülüm əsla hesaba sığmaz. Bu misraların daxil olduğu hekayə Nizami Gəncəvinin hansı poemasına daxildir? Suala bir qədər diqqətlə qulaq asmaq lazım idi. Söhbət bundan gedirdi ki, bu misraların daxil olduğu hekayə Nizami Gəncəvinin hansı poemasına daxildir? Poemadan söhbət gedirdi, cavab Sirlər Xəzinəsi. Digərləri isə təəssüf ki, sadəcə Sultan Səncər və Qoca Qarı cavabını verdilər, amma bu poema deyil, həmin poemanın hekayəsidir. Mən poemanı soruşurdum. Doğru cavab verən komandalar Çaylı kəndi 2 sayılı məktəb, Məktəb Lisey, Şəhər 1 sayılı məktəb, Ağköynə kənd məktəbi 4 və 2 sayılı şəhər məktəbləri. Biologiyadan sual belədir. Buğdanın 17 sümbülcükdən ibarət olan mürəkkəb sümbülündə maksimum neçə dişici olar?
Mən Məmmədova Nərmin. Deməli, əgər buğdada biz bilirik ki, minimum 2 sayda, bir sümbücükdə minimum 2 sayda, maksimum isə 7 sayda deməli çiçək vardır. Əgər bir sümbücükdə 7 çiçək varsa, 17 sümbücükdə X, X sayı 119 və bir çiçəkdə də bir dişicik olduğu üçün elə 119 dişicik vardır. Yalnız məktəb lisey, yəni bu komanda bu cavabı aldı və yalnızca onlar xal qazanır. Diqqətli olaq, tarixdən sual səsləndirirəm. Bizim eramızdan əvvəl 4-cü əsrdə yaranmış bu dövlətin qərbində Zaqros, şimalında Qaradağ dağ silsiləsi yerləşirdi. Bu hansı dövlətdir? Əksər komandalar deyəsən, sualı tam başa düşmüyür. Böyük əksəriyyət Albaniya cavabını verib. Üç komanda isə Atropatena. Eramızdan əvvəl 4-cü əsrdə yaranmış bu dövlətin qərbində Zaqros, şimalında Qaradağ dağ silsiləsi yerləşirdi. Söhbət Atropatenadan gedir. Doğru cavab verən komandalar şəhər 1 sayılı, 2 və 4 sayılı məktəblərdir. Coğrafiyadan sual. Düzənlik ərazidə, meandrda yerləşən, axmaz mənşəli, ətrafında eyni adlı milli park olan göl hansıdır? Söhbət Göygöldən gedir, bəzi komandalar elə düşünür. Myanmar gölü də deyən oldu. Amma böyük əksəriyyət Ağ göl demədi. Məktəb lisey və bir sayılı məktəb isə Ağ göl cavabını verdi. Onlar artıq əvvəlcədən bilirlər ki, bu doğru cavabdır və öz-özlərini alqışlayırlar. Cavab doğrudur, Ağ göl. Keçirik fizikadan olan suala. İdeal istilik maşının qızdırıcının mütləq temperaturu soyuducunkundan 4 dəfə çoxdur. İşçi cisim qızdırıcıdan 40 kilocoul istilik miqdarı aldıqda nə qədər iş görər? Fizikadan olan sualımıza bir komanda tam fərqli cavab verir digərlərinə nisbətən. Görək onların cavabı nədir və necə alındı. Buyur. Mən Bayramlı Elçin, Qazax şəhər Səlim Əfəndiyev adına bir sayılı tam orta məktəbin 11-ci sinif şagirdiyim. Burada bizə deyir ki, istilik maşınına demək, bu 40 kilocoul istilik alıb. Orada bildiyimiz kimi gördüyü iş istilik maşından alıb soyucuya verdiyinin fərqinə bərabərdir. Şərtdə də deyiriz ki, o soyucuya istilik maşından aldığı soyucuya verdiyindən 4 dəfə çoxdur. Əgər istilik maşından aldığı 40 kilocu olsa, onda demək soyucuya verdiyi 10 kilocu oldu. Bizə bildiyimiz kimi burada fərqinə bərabər olduğuna görə gördüyü iş 40 kilocu olsa 10 kilocu ol, 30 kilocu ol. Əksəriyyət 10 kilocu ol cavabını verdi, amma görünür axıra qədər getmək lazım idi və nəticədə 30
kilojoul almaq lazım idi. Cavab doğrudur. Doğru cavab verən komandada yalnız şəhər 1 saylı məktəb oldu. Belə, iki sualımız qalır. Son turda kimya və məntiqi riyaziyyat, kimyadan sual. Temperatur əmsalı 3 olan reaksiya 80 dərəcə temperaturda 90 saniyəyə başa çatır. Bu reaksiya 100 dərəcə temperaturda neçə saniyəyə başa çatar? Kimyadan olan suala isə ətraflı cavab verəcək Qazax şəhəri 2 saylı məktəbin şagirdi. Buyur. Mən Kazımova Aytəkin, Qazax şəhəri 2 saylı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Biz burada bizdə temperatur əmsalı 3 vermişik. Yəni qamma bərabərdir 3-dür. Bu üstdə biz qamma bərabərdir. Qammanın qüvvətdə T2 çıxaq T1 bölünsün 10 bərabərdir. T1 bölünsün T2 üstünə istifadə eləyəcəkdik. Burada qamma 3-ə bərabər olduğundan 3 bərabərdir. Qüvvətdə 100 çıxaq 80 bölünsün 10 bərabərdir. 90 bölünsün T2-yə, yəni X-a. Buradan da 3-ün üst kvadratı bərabərdir 90 bölə X-a. 9 bərabərdir 90 bölə X-a. X bərabərdir 10-a istifadə eləyəcəyik. Yəni T2 bərabərdir 10-a. Sizdən başqa məktəb lisey və 1 saylı məktəb də belə düşünür. Bu dəfə də yanılmadılar, cavab doğrudur. Gəldik çatdıq son suala. Əgər xallar bərabər olmasa, yəni bir iştirakçı müəyyənləşməsə, bu həqiqətən də verilişimizin sonuncu sualı olacaq. Avtomobil hər saatda 120 km yol gedir. Əgər o hər 3 saatdan 1, 30 dəqiqə dayanarsa, 8 saatda nə qədər yol gedər? Sonuncu suala təəssüf ki, heç də bütün komandalar doğru cavab verə bilmədi. Bu şərtlərə görə 8 saatda avtomobil 840 km yol gedər. Qaratel Hacı Mahmudova adına ümumi məktəb. Məktəb lisey, şəhər 1 saylı, 4 saylı və 2 saylı məktəblər belə cavab verdilər və sualın ötəsindən gəldilər. Görək, ümumi nəticələr necə alındı? Qaratel Hacı Mahmudov adına məktəb komandası. Onlar 3 turda ümumilikdə 6 xal qazandılar. Çaylı kənd 2 saylı məktəb. Son turda ədəbiyyatın yalnızca öhdəsindən gəldilər. Buna qədər də 6 xalları var idi. 7. Məktəb lisey komandası. Son turda 6 xal topladılar. Buna qədər də ehtiyatlarında 11 xalları var idi. 17. Qazax şəhər 1 saylı məktəb. Məktəb lisey ilə güclü rəqabət aparırdılar. Son turda 7 sualın ötəsindən gəldilər. Ümumi 18 xalları var. Ağköynə kənd məktəbi. Son turda yalnız 1 sualın ötəsindən gəldilər. 8 xal. Qazax şəhər 3 saylı məktəb. Onlar da yalnız 1 sual ötəsindən gəldilər son turda. Buna qədər də 6 xallar var idi. 7. Qazax şəhər 4 saylı məktəb. Son turda ədəbiyyat, biologiya və riyaziyyatı doğru dürüst hesabladılar və doğru cavablar aldılar. 3 xal qazandılar.
Buna qədər də 9 xalları var idi. 12. Qazax şəhəri 2 salı məktəb ilk 2 turda ümumilikdə 7 xal toplamışdılar. Son turda isə 5 xal qazandılar. 12. Nəticələrdən aydın olur ki, iki komanda daha çox xal toplayıb, məktəb liseyə və şəhər 1 salı məktəb. Amma son turda şəhər 1 salı məktəb rəqibini 1 xal qabaqladı. Və onlar 18 xalla növbəti mərhələdədirlər. Təşkilatı dəstək, kəpəz hazırlıq kursları. Qazaxda seçimlərimizi bitirdik. Çox gərgin mübarizə nəticəsində Qazax şəhər 1 saylı məktəb növbəti, yəni regional mərhələyə adladı. Özünüzü necə hiss edirsiniz? Özümü yaxşı hiss edirəm. Bu bizim üçün elə də fərqli bir şey deyildi. Yəni, qatıldığımız çox yarışın əksəriyyətində qalib olmuşuq. Hətta. Sizə növbəti oyunlarda da uğurlar arzu edirəm. Təbii ki, ən çətin rəqib məktəb liseydi, deyilmi? Digər rəqiblərdən kimin adını çəkə bilərsin? Digər rəqiblərdən mən burada olaraq 2 nömrəli məktəbi rəqib görə bilərdim özümə. Yəni, onlar da güclü məktəb idilər. Lakin məktəb liseyi daha güclü idi. Hətta onların ötən mövsüm təcrübələri də var. Bir neçə iştirakçı bizim verilişdə regional mərhələyə qədər gəlib çıxmışlar. İndi görək, siz onların uğurlarını təkrarlayacaqsınızmı, yoxsa hətta yerlər tutacaqsınız? Nə düşünürsən, ən çətin sual hansı fəndən oldu? Ən çətin sual rəziyyat fəndindən oldu, birinci mərhələdəki rəziyyat fəndindən. Onu heç bir komanda tapa bilmədi. Bəs ən asandı səncə? Ən asandı Azərbaycan dilində olan suallardı. Verilişin ədalətli keçməsinə münasibətin necədir? Yəni, ədalətli mi oldu hər şey? Obyektiv şəkildən baş verir? Lazım qədər ədalətli oldu. Yəni, bundan da artıq ədalətli olamaz. Sən hansı fənlərin öhdəsindən gəldin? Mən öz qrupumuz, yəni öz birinci qrup fənlərin öhdəsindən gəldim. Amma bir şeyə utanc verdi ki, olimpiyada ikinci, riyaziyyatdan ikinci yer tutulmama baxmayaraq, riyaziyyat sualını tapamadım birinci turda. Bu, bəlkə də ilk dəfə iştirak eləməyinə görə də zirvə verilişin, amma yəqin növbəti zirvə verilişin növbəti buraxılışlarında daha da təcrübə yığaraq daha böyük uğurlar qazana bilərsiniz. Sizə uğurlar dostlar və salam, biz Qazaxda seçimlərimizi bitirdik. Unutmayın, biliniz sizi zirvələrə qaldıracaq. Salamat qalın.